Yanvarın 19-u 20-sində Respublikanın qərb bölgəsində arabir yağış, sulu, qar, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyə əsəcək, bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 3-8 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, bu 2 gün ərzində Gəncədə hava dəyişkən olsa da yağıntı intensiv xarakter daşımayacaq. Eyni zamanda demək, qərb küləyi ayrı-ayrı yerlərdə 18-23 metr saniyədə güclənəcək. Axşam saatlarına gəldikdə isə demək, axşam saatlarında havanın temperaturu demək olar ki, aşağı düşəcək gün ərzindəki ilə mübahisədə. Atmosfer təzyiqi isə faktik olaraq demək 989.6 mm civə sütunu, temperaturumuz isə bir dəqiqə demək 3.6 dərəcəni göstərir.